Axşamınız xeyir hörmətli tamaşaçılar. Prezident İlham Əliyevin Qərb bölgəsinə səfərinin əsas məsələlərini müzakirə edəcəyi. Müzakirəyə dəvət etdiyimiz qonaqlarımız Milli Məclisin deputatları, parlamentimizin üzvləri Elşad Mirbəşiroğlu, Bəhruz Məhərrəm və eyni zamanda Dövlət Turizm Agentliyinin Turizm Siyasəti və Strategiyası şöbəsinin müdürü Məhəmməd Muradovdur. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Vaxt tapıb gəldiyinizə görə. Və elə biz ötən günkü səfərin proqramına da baxdıqda çox geniş bir proqramın özündə əhatə eləyirdi. Daşkəsən, Goranboy rayonları, eyni zamanda Naftalan, Gəncə şəhərlərinə səfər və burada biz infrastruktur obyektlərinin, sənaye müəssisələrinin, idman obyektinin, yol infrastrukturuna aid obyektlərin və içməli su və kanalizasiya xətti obyektinin istifadə verilməsinin şahidi olduq və eyni zamanda dövlət başçısı Azərbaycan televiziyasına müsahibə verdi və elə söhbətimizi də məhz bu müsahibə əsasında qurmağı təklif edirəm. İlk növbədə istəyərdim elə dövlət başçısının çıxışında qeyd etdiyi bu ilin ilk 6 ayının sosial-iqtisadi inkişafının yekunlarına dair nəticələrə bir də nəzər yetirək. Etiraf eləyək ki, mövcud reallıqlar fonunda kifayət qədər irəlidəyik, kifayət qədər pozitiv meyillər müşahidə olunur. Ümumi iqtisadiyyatda 2% artım görürük, qeyri-neft sektorunda 5, qeyri-neft sənayesində 16,6, kənd təsərrüfatında 5,6% artım olub. Bu, təbii ki, bir daha qeyd edelim ki, 2021-ci ilin ilk ayının, ilk 6 ayının nəticəsidir. İnflasiya 4,3% nisbətində qərarlaşıb, valyuta ehtiyatlarımız 1 milyard dollardan artıq artıb. İxracımızda artım var, 15%. Qeyri-neft ixracı burada xüsusi şəkəyə malik olan qeyri-neft ixracı 27% artıb. Xarici ticarətdə müsbət saldonu görürük, 3,4 milyard dollar həcmində. Eyni zamanda vergi və gömrük orqanlarından daxil olmalarda da biz müsbət meyilləri görürük. 810 və 206 milyon müvafiq olaraq AZN nisbətində nəzərdə tutulmuş məbləğdən artıq yığımın şahidiyik. Bütün bunlar nəyə deməyə əsas verir və biz dövlət başçısının səfərinin özünün əhəmiyyətini necə qiymətləndirə bilərik? Ona görə ki, biz bilirik ki, bu artıq icrası davam edən 4-cü regional proqram çərçivəsində görülən işlərdir həm də. Necə davam edir və dövlət başçısının bilavasitə yerində məsələlərlə tanış olması bu proqramın özünün icrasına necə təsir göstərir? Eşim əm, sizdən başlayalım. Bildiyimiz kimi 2003-cü ildən başlayaraq regionların sosial-iqtisadi inkişafı dövlət proqramı həyata keçirilməkdədir və Prezident intensiv olaraq dövlət proqramının icrası vəziyyəti ilə özü birbaşa tanış olur. Təbii ki, bu da görülən işlərin səmərəlilik səviyyəsinə birbaşa təsir göstərir. Nəzərə almaq lazımdır ki, dövlətin iqtisadi gücü, eyni zamanda onun sosial xarakteri həm də həyata keçirdiyi regional siyasətdən asılıdır. Və bugün biz cəsarətlə qeyd edə bilərik ki, ölkəmizdə 3 istiqamətdə regional iqtisadi siyasət, sosial siyasət və mədəni siyasət istiqamətlərində dövlətin unikal fəaliyyəti mövcuddur. Nəticələr də göz önündədir. Az öncə sizin də təqdim etdiyiniz kimi, bütün istiqamətlər üzrə göstəricilər bir daha sübut edir ki, mərkəzi hakimiyyət orqanları, eləcə də yerli hakimiyyət orqanları tərəfindən regionların sosial-iqtisadi inkişafı dövlət proqramının hədəflərinə uyğun olaraq addımlar səmərəli şəkildə intensivliklə atılmaqdadır. Nəzərə almaq lazımdır ki, həm də Azərbaycan Respublikasında regional siyasət həyata keçirilərkən hər bir regionun xüsusiyyətləri və potensialı nəzərə alınır. Hesab edirəm ki, bu olduqca düzgün yanaşmadır. Çünki müvafiq regionlar üzrə bu və ya digər siyasətin həyata keçirilməsi təbii ki, ən səmərəli nəticələrin əldə olunmasını şərtləndirən başlıca amildir. Sözünüzdə qüvvət, Elşad müəllim, artıq yeni dövlət proqramından həm də dövlət başçısının fərmanı ilə müəyyənləşmiş yeni iqtisadi rayonlar, həmin o qeyd etdiyiniz məsələdə yəqin ki, daha səmərəli bir öz yolunu tutacaq. Bəli, etiraf etmək lazımdır ki, son illərə qədər ümumi milli iqtisadi inkişafın təmin olunmasında regionların payı çox da yüksək deyildi. Lakin 2003-cü ildən başlayaraq Cənab Prezidentin təşəbbüsü ilə regionların sosial-iqtisadi inkişafı dövlət proqramının həyata keçirilməsi
regionların milli iqtisadi inkişafda xüsusi rolunu müəyyən etmiş oldu. Və diqqət yetirsək, həmçinin görərik ki, Azərbaycan regionları artıq özünün inkişaf səviyyəsinə qədər dünyanın inkişaf etmiş ölkələrinin regionlarının səviyyəsinə yaxınlaşmaqdadır. Bir çox ölkələr haqqında deyirlər ki, paytaxtsız dövlət. Bunu obrazlı olaraq qeyd edirlər. Nəyə görə? Çünki bütün regionlar o səviyyədə inkişaf edir ki, paytaxt funksiyasını öz üzərində daşıya bilər. Bugün Azərbaycan regionları haqqında da biz belə bir mövqe sərgiləyə bilərik. Həqiqətən də bütün regionlarımızın inkişaf səviyyəsi, ayrıca olaraq orada infrastrukturun yaradılması səviyyəsi elə paytaxta yaxın bir şəraitin olduğunu sübut edir. Ölkə prezidentinin də intensiv olaraq müxtəlif regionlara səfəri təbii ki, nəzərdə tutulmuş hədəflərin daha etibarlı şəkildə çatılmasını şərtləndirən amildir. Azərbaycan Respublikasının həm də regional inkişafında təsirli rol oynayan məqam ondan ibarətdir ki, beynəlxalq əlaqələrdə də həmin ayrı-ayrı coğrafiyaların, rayonların rolu artmaqdadır. Bildiyimiz kimi bir çox ölkələrlə, xüsusilə də region ölkələri ilə ölkəmizin ayrı-ayrı regionları arasında iqtisadi əməkdaşlıq inkişaf etdirilməsi də bir tendensiya halını almışdır. Bu baxımdan mən hesab edirəm ki, hazırda ölkəmizin həyata keçirdiyi regional siyasət bütövlükdə Azərbaycan Respublikasının milli iqtisadi inkişaf prioritetlərinin tələblərinə tam cavab verir və ölkə prezidentinin bu istiqamətdə nəzarəti həyata keçirməsi daha səmərəli nəticələrin əldə olunmasının başlıca şərti rolunda çıxış etməkdədir. Və post-münaqişə mərhələsində biz bunu dəfələrlə qeyd etmişik, işğaldan azad edilmiş ərazilərin iqtisadi potensialının ümumi milli iqtisadi inkişaf dövriyyəsinə qatılması təbii ki, Azərbaycanda həm də yeni iqtisadi reallıqların meydana çıxmasını şərtləndirəcək. Həm də nəzərə almaq lazımdır ki, işğaldan azad edilmiş ərazilərin çox böyük iqtisadi potensialı mövcuddur. Bu iqtisadi potensial təkcə daxildə yeni iqtisadi inkişaf sahələrinin müəyyənləşdirilməsini deyil, ayrıca olaraq bizim tərəfdaş ölkələrimizlə iqtisadi əməkdaşlığın yeni iqtisadi, daha doğrusu yeni əməkdaşlıq sahələrinin təyin edilməsinə, müəyyən edilməsinə də imkan yaradacaq. Məsələn, Azərbaycan prezidenti Rusiyada səfərdə olan zaman Rusiya prezidenti Vladimir Putin bildirdi ki, Rusiya nümayəndə heyəti Azərbaycana səfərə gələcək və yeni iqtisadi əməkdaşlıq istiqamətlərinin müəyyənləşdirilməsi məsələləri də müzakirə olunacaq. Hesab edirəm ki, burada nəzərdə tutulan ən başlıca məqamlardan biri də məhz işğaldan azad edilmiş ərazilərinin potensialının milli iqtisadi inkişaf dövriyyəsinə qatılmasından sonra yaranacaq imkanların dəyərləndirilməsindən ibarət ola bilər. Bu baxımdan yekun olaraq vurğulamaq istəyirəm ki, Azərbaycan Respublikasının regionlara növbəti səfəri təbii ki, regionların daha dinamik inkişafına təkan verməklə yanaşı, həm də onların potensialının üzə çıxarılması və gələcəkdə istifadə olunması üçün yeni imkanlar açır. Təşəkkür edirəm. İcazənizə elə bu məqamdan bir qədər də sualımızı genişləndirərdik, Bəhruz müəllim. Təbii ki, İkinci Qarabağ vətən müharibəsindən sonra bütün resurslarımız, bütün resurslarımızın ünvanının əsas məsələsi, əsas yeri təbii ki, işğaldan azad olunan ərazilərdir. Və elə hazırda kadrlardan da izlədiyi Zəngilanın Ağalı kəndinin görüntüləridir, səhv etmirəmsə. Bu, işğaldan azad olunmuş bütün kəndlər, bütün daha doğrusu ərazilərdə gedən prosesin bir göstəricisidir. Yolların tikildiyinin şahidi, bəziləri artıq hazırdır. Su elektrik stansiyası, yəni müxtəlif istiqamətlərdə, enerji sahəsində, yol infrastrukturunda və digər sahələrdə aktiv iş gedir. Və etiraf eləyək ki, bu özü də resurs tələb eləyən bir məsələdir. Reallıqlardan az öncə əvvəl danışdıq. Yəni, reallıq nədən ibarətdir? Qlobal çağırış var, pandemiya, hansı ki o özü də ona qarşı o preventiv mübarizə üsullarının aparılmasında və daha geniş arealda yayılmaması üçün yenə də resurs tələb eləyir və təbii ki, işğaldan azad olunan ərazilərlə bərabər həm də o ənənəvi sahələrdə, ölkəmizin digər yerlərində inkişafın aparılması məsələsi. Elşad müəllim az öncə bu məsələyə, az əvvəl bu məsələyə toxundu. Bu, hər üç istiqamət kifayət qədər iqtisadi resurs tələb eləyən bir məsələdir. Bəlkə də bir qədər ritorik səslənər, amma həm də bayaq biz ilk 6 ayın göstəricilərini gördük.
inkişaf görürük burada, artımın şahidi bir daha nəzər salaq. Necə nail olunur buna? Yəni bu, təbii ki, dayaqlara söykənməlidir. Hansı dayaqlara söykənir bu məsələlər? Təşəkkür edirəm. Həqiqətən çox vacib və aydınlaşdırılması və eyni zamanda cəmiyyət üçün açıqlanması, izah olunması vacib məqamlardır. Biz ötən bir ildə çox ağır bir period keçdik. Pandemiya bütün bəşəri bir bəla idi. Ardınca çox bahalı 6-cı nəsil bir müharibə apardıq. Bunlar hamısı ehtiyat deməkdir. Və nəzərə alsaq ki, bu iki prosesdə, bu vacib mərhələdə Azərbaycanda heç bir sosial, siyasi istiqamət geriləmə müşahidə olunmadı. Əksinə, ötən illə müqayisədə, ondan əvvəlki dövrə müqayisədə 2020-ci ildə şəhid və qazi ailələrinə diqqət qayğı daha da artırıldı. Az təminatlı ailələrə münasibətdə xərclərin miqdarı artırıldı. Baxmayaraq ki, Azərbaycan dövləti bu xərclərdən geri çəkilə bilərdi və həmrəy olmuş, tarixin heç bir dövründə bu qədər biz həmrəyliyə nail olmamışdıq. Həmrəy olmuş heç bir vətəndaş bu xərclərin azalmasına görə narazılıq etməzdi, heç bir sosial gərginlik də gözlənilməzdi. Amma görünən odur ki, Azərbaycan dövləti mövcud imkanlarını hesablayıb bu addımları atdı. Və mövcud imkanlar da onu göstərir ki, Azərbaycan dövləti cənab İlham Əliyev siyasi fəaliyyətə başladığı gündən etibarən başlatdığı iqtisadi, siyasi, sosial reformlar doğru istiqamət imiş və həqiqətən də dövlət başçısı nəyin, nə zaman, hansı formada edilməsini doğru hesablamağı bacarmışdı. Siz də qeyd etdiniz, bunlar hamısı resurslar tələb edən amillərdir və biz bir müddət öncə, yəni fevral ayında cənab prezident yaxın 10 il üzrə bizim milli prioritetlərimizi müəyyənləşdirdi və ilk prioritet olaraq dayanıqlı artan rəqabət qabiliyyətli iqtisadiyyat nəzərdə tutulur. Bilirsiniz, iqtisadiyyat dövlətin inkişafının nüvəsi deməkdir. Suverenlikdə, dövlətin gücü də, hərbi gücü də hətta məhz iqtisadiyyatın üzərinə köklənən amildir. İqtisadi gücü olmayan dövlətin istənilən qədər həmrəyliyi nəticə vermir. Hətta siyasi müstəqilliyi belə olmuyor. Bir mənalı olaraq, baxın, dünya dövlətlərinə baxaq, cənab prezident özü də dəfələrlə bunu vurğulayıb. O borç məsələsi, xarici borç məsələsi dövlətlərin əlində, borç verənlərin əlində, kreditorların əlində ən əsas, ən vacib silahdır və həm də haqlı bir silahdır. Adam borç sahibidir, istənilən məqamda borcunu tələb edir şərtlərə, şəraitə uyğun olaraq. Bu mənada Azərbaycan məhz özünün iqtisadi inkişaf potensialı ilə, iqtisadi inkişaf yolu ilə özünün birinci dərəcəli siyasi suverenliyini təmin edib. Və təsadüfi deyil ki, bugün Azərbaycanla heç bir dövlət ikinci dərəcəli, ona borçlu olan, ona hansısa formada qarşısında öhdəli olan dövlət kimi baxa bilmir. Azərbaycan istənilən an dövlət borçlarını bağlamağa qadir iqtisadi gücdür. Və bütün bu amillər, bütün bu meyarlar Azərbaycanda iqtisadi dayanıqlılığın da əsasında dayanır, sosial-siyasi stabilliyin də əsasında dayanır. Heç bir təsadüf deyil, bunu açıq şəkildə biz deməliyik. Dünyanın müxtəlif yerlərinə, müxtəlif ölkələrinə, hətta sabit sayılan ölkələrinə müxtəlif zərərli amillər, o rəqli inqilablarından tutmuş müxtəlif ideyalar yol tapdı. Azərbaycana niyə yol tapa bilmədi? Azərbaycanın öz imkanları, öz resursları öz əlində idi və Azərbaycanda dövlət, hakimiyyət, xalq bir birliyi var idi. Bunu da bilirsiniz, birlik yalnız ideya ilə olmur. Birlik iqtisadi əsaslara söykənməlidir. Biz o iddiada deyilik ki, biz dünyanın ən yaxşı yaşayan xalqıyıq, biz dünyanın ən inkişaf etmiş, ən öndə gedən dövləti xeyir. Amma biz bölgədə, reallıqda nail oluna biləcəyinin ən ailəsinə nail olmuşuq. Və bu mənada da, mən bir daha deyirəm, Azərbaycan istər işğaldan azad olmuş ərazilərdə, artıq düzdür, onlar bizim üçün prioritetdir, amma bütün ölkə bizimdir, bütün ərazilər bizimdir və cənab prezident də qərb ölkə, bizim qərb rayonlarımıza, üzr istəyirəm, qərb rayonlarımıza səfəri çərçivəsində də əslində bütün ölkə üzrə iqtisadi inkişafın dövlətin milli prioriteti olduğunu ortaya qoydu və şəxsən o verilmiş fərman, sərəncam və qarşıya qoyulmuş tapşırıqların icrasına nəzarət mexanizmini həyata keçirməklə bu istiqamətdə dövlətin nə qədər ciddi və nə qədər radikal formada bu proseslərin gedişatına nəzarətdə maraqlı olduğunu göstərdi. İkincisi, biz həm bu səfərə, eyni zamanda səfər çərçivəsində cənab prezidentin səsləndirdiyi bəyanatlara, müxtəlif istiqamətlərdə bəyanatlar idi, biz yeni dövrün yol xəritəsi kimi yanaşa bilərik. Artıq biz pandemiya dövrünün o
əzablı mərhələsini arxada qoymuşuq, böhranlı mərhələsini demək olar ki, arxada qoymuşuq. Artıq iqtisadi göstəricilər onu deməyə əsas verir ki, Azərbaycan istər pandemiya, istər pandemiyadan sonra və pandemiyadan öncəki dövrlərdə müəyyənləşdirdiyi həm normal vəziyyət üçün, həm də force major halları üçün müəyyən etdiyi o planlar doğru istiqamətlənmiş planlar idi. Və ümid edirəm ki, biz hələ əsas nəticələri bundan sonra görəcəyik. Elşad müəllim də çox doğru vurğuladı. Bizim gücümüzə güc qatıb bu işğaldan azad olmuş ərazilərimizdəki resurslar, Azərbaycanın artan nüfuzu. Təbii ki, biz proseslərin gedişatında Azərbaycanın əsl potensialının, əsl gücünün nəyə qadir olduğunu daha aydın formada hiss edəcəyik. Təşəkkür edirəm. Mən xahiş edərim rejissordan bir daha ilk 6 ayın göstəricilərini geri qaytarsın. Və biz, Məhəmməd müəllim, verilişdən əvvəl söhbət edəndə qeyd elədik ki, pandemiyaya qədər bu sıralamada biz turizm sənayesində, turizm industriyasında kifayət qədər ciddi uğurlarının şahidi olurduq. Proses çox mütəhərrik başlamışdı, amma obyektiv reallıq var və qeyd eləməliyik ki, bütün dünya üzrə bəlkə də elə ən çox zərər çəkən sahə məhz turizm sahəsidir. O cümlədən də Azərbaycanda təbii ki və biz işğaldan azad olunan ərazilərin artıq ümumi iqtisadi prosesə qoşulması mərhələsindən də danışdıq və dövlət başçısının çıxışında elə qərb bölgəsi rayonlarının məhz bu istiqamətdə hansı irəliləyişə nail ola biləcəyini özündə ehtiva edən bir çıxışından hissə var. Təklif edirəm ki, söhbətimizə başlamazdan əvvəl bu istiqamətdə həmin iqtibası izləyək, daha sonra başlayaq. Naftalam şəhəri turizm mərkəzlərinin birinə çevrilməlidir. Mən bunu ilk dəfə olaraq Naftalanda olarkən bəyan etmişdim və o vaxt Naftalanın bütün Sovet vaxtından qalan sanatoriyalarında məcburi köçkünlər yerləşmişdi. Onlar üçün biz elə bu ərazidə, yaxın ərazidə müasir evlər, qəsəbələr saldıq, dikdik. Onları köçürtdük. Ondan sonra böyük investisiyalar cəlb olundu və artıq 13 mehmanxana və sanatoriya fəaliyyətdədir. Üçünün açılışında Çinar, Qarabağ və Qaşaltı 5 ulduzlu mehmanxanalarının açılışında mən şəxsən iştirak eləmişəm və göstəriş vermişəm ki, müxtəlif səviyyəli istirahət zonaları olmalıdır. 5 ulduz, 4 ulduz, 3 ulduz, yəni bütün kateqoriyadan olan Azərbaycan vətəndaşları və harici qonaqlar bundan istifadə edə bilsinlər. Onu da bildirməliyəm ki, Sovet vaxtında Naftalana ildə 50-60 min Sovet İttifaqının müxtəlif yerlərindən turist gəlirdi və hal-hazırda görülmüş işlər nəticəsində, son 15 il ərzində görülmüş işlər nəticəsində burada qalacaq turistlər üçün 2300-dən çox yer artıq istifadə verilibdir və bu proses davam edir. Və onu da bildirməliyəm ki, ikinci Qarabağ müharibəsində Su Qovuşan qəsəbəsi də işğaldan azad edildi və Naftalandan Su Qovuşan qəsəbəsində məsafə o qədər də böyük deyil və mənim tapşırığımla yeni yolun çəkilişi də təmin edilir və beləliklə bu zona bir vahid bir turizm məkanı olacaq. Çünki Naftalana gələn qonaqlar, istər Azərbaycan vətəndaşları, xarici qonaqlar, onlar üçün də gərək ölkəmizlə tanış olmaq üçün daha geniş imkanlar olsun, həm Gəncəyə, həm digər şəhərlərə gedə bilsinlər. Eyni zamanda Su Qovuşan qəsəbəsinə həm onlar üçün maraqlı olar, şiddətli döyüşlər gedən əraziyə gedib baxmaq, həm də ki, orada Su Qovuşan da çox mənzərəli bir yerdir, dağlar, böyük su anbarı və həyat o bölgələrə qayıdır. Əslində, perspektiv layihənin o istiqamətlərini özündə ehtiva eləyir, bir qədər də genişləndirilməz. Naftalanın timsalında, ümumilikdə o qərb zonasının, turizm potensialının ən azı əvvəlki səviyyəsinə qaytarılmasına şərt göstərilməsi nə qədər müddət ala bilər və bu istiqamətdə bizim konkret planlarımız nədən ibarətdir? Təşəkkür edirəm sual üçün. Ümumilikdə qeyd edeyim ki, 2021-30-cu illərdə ölkənin əsas bir növ sosial-iqtisadi prioritetləri müəyyən olunub və o prioritetlərdən də biri işğaldan azad edilmiş ərazilərə böyük qayıdışdır.
ve sözü gedən prioritetlerin icrası için sosial-iqtisadi inkişaf strategiyası hökumət tarafından işlenilir. Ve bu strategiya çerçevesinde işğaldan azad edilmiş ərazilərə böyük qayıdış ayrıca bir istiqamət kimi işlenilir. Ve bu aspektdən baxanda, yəni insanların könüllü, ləyaqətli və bir növ davamlı köçünü bir növ təşkil etmək üçün, təmin etmək üçün mütləq həmin ərazilərdə, yəni infrastruktur işləri ilə bərabər iqtisadi fəallıq da təmin olunmalıdır və bu aspektdə turizmin bölgədə inkişaf etdirilməsi hökumətin əsas prioritetlərindən biridir. Turizm baxımından, ümumiyyətlə Qərb bölgəsinin turizm baxımından inkişafı, inkişafının siz dediyiniz ən azından bir Qəbələ kimi, belə deyək, Şəki kimi və Quba, Qusar kimi və yaxud bu tipli turizm baxımından ən çox ziyarət olunan bir bölgələr kimi edilməsi üçün və yaxud sizin dediyiniz kimi 88-ci il səviyyəsinə qayıtması üçün əhəmiyyətli işlər görülməlidir və mən ümumiyyətlə agentlik olaraq, Dövlət Turizm Agentliyi olaraq bu mərhələnin əsasən ilkin iki mərhələsinin 2-5 illiyin çox vacib olduğunu fikirləşirik. Üzürsən, biz burada əsasən sağlamlıq turizmindən danışırıq, yoxsa əsasən naftalan üçün hansı tip? O naftalana da gələcəm, onu da gələcəm. Sadəcə ümumi aspektdən qərb bölgələrinin inkişafı baxımından vurğulayıram və o baxımdan yəni bölgənin, Qarabağ və Şərqi Zəngəzur bölgəsi turizm baxımından inkişafı bir növ ilkin mərhələdə infrastruktur, mina təmizləmə işlərindən sonra bölgənin turizm baxımından yəni inkişaf etdirilməsi ölkənin əsas fəaliyyət istiqamətlərindən biridir və bu istiqamətdə də agentliyin müəyyən planları var. Ümumi konseptual baxımından yəni əsasən iki klaster yanaşması və koridor yanaşması götürülür və koridor yanaşması deyəndə əsasən nəqliyyat dəhlizləri üzərində turizmin inkişafından danışılır. Klaster isə daha çox turizm resurslarının cəmləşdiyi müəyyən ərazilərin inkişafı nəzərdə tutulur. Ümumilikdə naftalana gəldikdə isə, sırf naftalanla bağlı, ümumilikdə ölkənin əsas istiqamətlərin turizm baxımından yönəldiyi, yəni regionda bizi daha güclü edən əsas vacib xüsusiyyətimiz bizim sağlamlıqla bağlı potensialımızın olması, xüsusən naftalanla bağlı, naftalan nefti ilə bağlı regionda bizim bir növ üstünlüyümüzdür və bu faktoru dövlət olaraq biz daha yaxşı istifadə etməliyik və düşünürəm ki, ilkin növbədə naftalanın turizm mərkəzi elan etmək prizmasından baxanda məsələyə daha çox biz onu Dövlət Turizm Agentliyi sağlamlıq kurort mərkəzi kimi görürük, əsasən o ixtisaslaşmada görürük və bu istiqamətdə baxanda məsələyə, məsələnin birinci belə deyək, istiqaməti sağlamlıqdır. Bu istiqamətdə görülməli işlər çoxdur, çünki burada müəyyən bir xidmət keyfiyyətinin artırılması, daha müəyyən bir sertifikatla, xidmət sertifikatlaşmasının gətirilməsindən danışa bilərik. Amma eyni zamanda sağlamlıq mərkəzlərinin belə bir xüsusiyyəti olur ki, bura daha çox turistlər, passiv turistlər gəlirlər və onlar daha çox uzun müddət qalırlar, 2 həftə, 1 həftə uzun müddət qalırlar və onların asudə vaxtlarının təşkili üçün bir növ şəhər əlverişli olmalıdır ki, onlar darıxmasınlar, əlavə vaxt keçirsinlər. Və bu baxımdan Dövlət Turizm Agentliyinin Naftalan Şəhər İcra Hakimiyyətinin birgə fəaliyyətləri var ki, şəhərin bir növ müəyyən işlər görülür ki, şəhər daha maraqlı olsun turistlər üçün. Bu aspektdə şəhərin digər kənar destinasiyalara bağlanması çox vacibdir və Naftalan Gəncə, Naftalan Şəki, eyni zamanda Naftalan Suqovuşan belə bir bağlantının qurulması çox vacibdir və düşünürük ki, Suqovuşana birbaşa elə bil ki, nəqliyyat dəhlizinin olması, Suqovuşana turistlərin gəlməyi onların vaxtlarının daha yaxşı keçirilməsi üçün əlavə bir resursdur və həm də Suqovuşanın bir növ qərb naftalana bir növ iqtisadi baxımdan bağlanması üçün çox vacib əhəmiyyətli bir addım hesab edirik. Düşünürük ki, əgər nəqliyyat dəhlizi bərpa olunarsa, müəyyən mina təmizləmə işləri
yekunlaşarsa, bu istiqamətdə agentlik olaraq öz töhfəmizi verməyə hazırıq. Biz işğaldan azad olunan yerlerin turizm sənayesindeki və yaxud turizm potensialının tam açılması işlerini yeniden qayıdarıq və sözünüzden belə bir nəticə asılı olur ki, bu ümumiyyətlə turizm sahəsi çox rəqabətli bir sahədir. Biz əgər qlobal rəqabəti qoyuruq qırağa, elə daxildə də işğaldan azad olunan ərazilərə həm vətəndaşların marağı baxımından, həm də oradakı imkanlar baxımından da artıq ölkənin digər yerlərinin kifayət qədər rəqabətli bir yerlər yaranıb. Bu potensialın aşılması məsələsinə biz yenidən qayıdarıq. İndi isə istəyərdim, biz post-konflikt dövründən danışdıq. Dövlət başçısı Azərbaycan televiziyasının müsahibəsində həm də son 8 ayda ölkəmiz qarşısında olan beynəlxalq müstəvidə, yəni çağırışlar və bu diplomatik müstəvidə bizim qələbəmizi şərtləndirən amillər məsələsinə toxundu və qeyd elədi ki, necə ki Azərbaycan özü reallığı yaradı, beləcə də gündəm Azərbaycan tərəfindən formalaşdırılır və elə bu fikri özündə ehtiva edən fragmenti izləyək, hazırdırsa daha sonra söhbətimiz davam etdirəcək. Diplomatik müstəvidə Avropa İttifaqı, qonşu ölkələr, Amerika Birləşmiş Ştatları, Türkiyə, deməli, İran, Gürcüstan, müsəlman aləmi, qoşulmama hərəkatı, bütün bu təmaslar müsbət məcrada inkişaf edir. Və əlbəttə ki, bugün Ermənistanın siyasi gündəliyini müəyyən dərəcədə, deyə bilmərəm ki, hələ ki, böyük dərəcədə, amma müəyyən dərəcədə biz formalaşdırırız. Və bu həqiqətdir. Ermənistan bizim gündəliyimizin 0,1%-ni də formalaşdıra bilməz. Amma biz Ermənistanın müəyyən siyasi gündəliyini formalaşdırırıq və getdikcə bizim imkanlarımız daha da genişlənəcək. Biz siyasi leksikona Zəngəzur dəhlizi sözünü daxil etmişik. Nəinki regionun, dünyanın aparıcı kütləvi informasiya vasitələri Zəngəzur dəhlizi haqqında danışırlar, yazırlar. Nə üçün? Biz bunu daxil eləmişik. Müntəzəm səylərlə artıq bu reallıqdır. Biz Ermənistana gündəlik göndərmişik, sülh müqaviləsi. Qoy desin ki, istəmir. Qoy desin ki, imtina eləyir. Mən bunu dəfələrlə demişim, deyirəm, biz hazırıq. Başlayaq danışıqlara. Müharibə qutarıb, qutarıb. Sülh istəyirsən Ermənistan, istəyirsən elə bil ki. Onda nə üçün sülh müqaviləsi imzalanmasın? Tanı bizim ərazi bütövlüyümüzü, sülh müqaviləsi imzalansın. Sərhədlərin delimitasiyası həll olunsun. Bu məsələ ilə bağlı, baxın, bizim gündəliyimiz Avropa İttifaqının gündəliyi ilə, Türkiyənin, Rusiyanın gündəliyi ilə vəhdət təşkil edir. Onlar da deyirlər ki, delimitasiya üzrə iş aparılmalıdır, biz də deyirik. Ermənistan nə deyir? Deyir ki, yox, qoy Azərbaycan bizim torpaqlarımızdan çıxsın. Biz öz torpaqımızdayıq. Biz yeni reallıq yaratmışıq. Təkcə Qarabağ zonasında yox. Və yeni gündəliyi formalaşdıraraq artıq status məsələsi də qaldı kənarda. Dağlı Qarabağ sözü də işlədilmir. Buna nail olmaq lazım idi. Özü-özünə yəni yaranan məsələlər deyil, göydən düşmə deyil. Nəyə görə? Cəsarət, qətiyyət, düzgün addımlar, hücum siyasətimiz. Əvvəllər mən deyirdim hücum diplomatiyası, o yerindədir. Amma indi bütünlükdə hücum siyasətimiz budur. Və Ermənistan bununla hesablaşmalıdır. Yeni reallıqları qəbul etməlidir, istəsə də istəməsə. Və heç vaxt unutmamalıdır ki, yerindədir, dəmir yoruq. Növbət dəfə mesajları təbii ki, izlədik və bu qarşı tərəf üçün kifayət qədər təbii ki, əsaslı bir istiqamət olmalıdır. Keçən əsas xəttdən biri sülh sazişi, delimitasiya və digər məsələlərdə ümumiyyətlə həm Avropa İttifaqı qeyd olundu, Rusiya, Türkiyənin gündəliyi ilə vəhdət təşkil etməsi məsələsi var idi. Diplomatik dildə əgər biz çevirsək, bu nə deməkdir və bu hansı mesajları özündə ehtiva eləyir?
Ve tabii ki hakkında bəhs olunan hücum siyasetinin kampanyaları artık necə formalaşır? Bu artık yeni bir mərhələdir, belə aydın olur. Bəli, son illerde Azerbaycan'ın hayata geçirdiği hücum diplomatiyası bizim milli maraqlarımıza uyğun hədəflərə çatmağımız baxımından çox səmərəli oldu. Cənab Prezident də qeyd etdi, ölkəmiz yeni siyasi reallıqlar formalaşdırdı. Təbii ki, münaqişə vəziyyətində Azərbaycanın ədalətli mövqeyi haqqında dünyada həmişə aydın təsəvvürlər mövcud olub. Amma bu reallıqları qəbul edib etməmək məsələsi təbii ki, artıq ayrı-ayrı dövlətlərin geosiyasi maraqlarına bağlıydı. Azərbaycan dövlətinin həyata keçirdiyi unikal strateji siyaset xətti təbii ki, bizim ədalətli mövqelerimizin dünyanın güc mərkəzləri tərəfindən qəbul olunmasına və həzm edilməsinə gətirib çıxardı. Yəni, Azərbaycan bütün istiqamətlərdə kifayət qədər ciddi imkanlara malik olan dövlətdir. İstənilən güc mərkəzi, istənilən konkret dövlət özünün milli maraqlarının təmin olunmasını istəyirsə, təbii ki, gücü olan dövlətlə əməkdaşlıq etməyə üstünlük verir. Beynəlxalq münasibətlər sistemində, əməkdaşlıq sistemində öz gücünü, potensialını nümayiş etdirmək də ayrıca bir siyasi bacarıq tələb edir. Azərbaycan Prezidenti kifayət qədər müdrik siyasi addımları ilə Azərbaycanın tələb olunan dövlət rolunu nümayiş etdirdi. Yəni, Azərbaycan o ölkədir ki, onunla bütün istiqamətlərdə ayrıca olaraq ən məhdud resurs təhlükəsliyin təmin olunması sayəsində səmərəli əməkdaşlıq etmək mümkündür. Biz dəfələrlə qeyd etmişik ki, Azərbaycan qlobal təhlükəsliyin təmin olunması istiqamətində real töhfə verə bilən tək-tək ölkələrdəndir. Bəli, beynəlxalq təhlükəsliyi sistemindən çox danışılır. Amma nəzərə almaq lazımdır ki, indiki mərhələdə beynəlxalq təhlükəsliyi sistemi olduqca kövrəkdir. Nəyə görə kövrəkdir? Ona görə ki, bu təhlükəsliyi sistemi çərçivəsində iştirak edən dövlətlər tam səmimi deyillər. Yenə də təhlükəsliyin təmin olunması istiqamətində fəaliyyət göstərərkən hansısa marginal istiqamətlər də güdülür. Yəni, marginal maraqlar da güdülür. Amma Azərbaycan tam səmimiyyəti ilə bəşəri hisslərə söykənərək qlobal təhlükəsliyin təmin olunması istiqamətində real töhfə verir. Bunu da dünya dövlətləri görür. Təbii ki, həm ərazi baxımından, həm əhali baxımından kiçik olan Azərbaycanın böyük məsələlərin həllində yaxından iştirakı dünyanın diqqətini cəlb etməyə bilməz. Və biz diqqət yetirsək görərik ki, yenə də Azərbaycan dünyanın tək-tək ölkələrindəndir ki, onunla əməkdaşlıq etmək istəyən ölkələrin sırası davamlı olaraq genişlənir. Bu baxımdan cənab prezident artıq hücum diplomatiyası deyil, hücum siyasəti həyata keçiririk deməsi daha geniş arealı əhatə edir. Yəni, həm qlobal müstəvidə, həm də regional müstəvidə, daxili siyasi müstəvidə, yəni artıq post-münaqişə regionunu nəzərdə tutaraq biz hücum siyasətini həyata keçiririk. Hücum siyasəti nədən ibarətdir? Yekunlaşdırıram. Hücum siyasətinin başlıca mahiyyəti ondan ibarətdir ki, post-münaqişə mərhələsində biz düşməni sülh sazişi imzalamağa məcbur edək və dünya tarixində, münaqişələr tarixində çox geniş yayılmış təcrübə həm də ondan ibarətdir ki, münaqişə tərəfləri güclü tərəf, yəni biz indiki halda qalib tərəfi özümüzün güc mövqeyimizi formalaşdırmışıq və inamla bu güc mövqeyimizdən çıxış edirik. Məğlub tərəfi sülh sazişi imzalamağa və yaxud da ki, sülhə məcbur edir. Azərbaycanın bugünləri strateji addımları məğlub olmuş Ermənistanı sülhə məcbur etməkdən ibarətdir. Ermənistan isə təbii, yenə də onu alət qismində özlərinin geosiyasi maraqları üçün istifadə etmək istəyən kənar coğrafiyada yerləşən dövlətlərin təbii ki, maraqlarına xidmət edən mövqe nümayiş etdirməyə çalışır. Amma Azərbaycanın gücü həm də ondan ibarətdir ki, dünyanın ayrı-ayrı güc mərkəzlərinin Ermənistandan bir alət kimi istifadə etmək istəklərini və imkanlarını da məhdudlaşdırır. Bunu da biz nə cür edirik? Həmin ölkələrin də maraqlarını çox ustalıqla uzlaşdırmaqla. Cənab Prezident qeyd etdi ki, Azərbaycan ayrı-ayrı ölkələrin maraqlarını uzlaşdırmağı bacarır. Və təbii ki, bu dövlətdən böyük ustalıq tələb edir. Heç bir ölkə sadəcə olaraq öz maraqlarına söykənərək bu və ya digər addımı ata bilməz.
təbii ki, belə addım atmağa cəhd edərsə, onun nəticələri çox da yaxşı olmayacaq. Amma Azərbaycan ayrı-ayrı ölkələrin maraqlarını dərk edərək onları unikal şəkildə uzlaşdırmağı bacarır. Və yenə də ölkə prezidentinin mövqeyinə söykənərək qeyd etmək istəyirəm ki, Azərbaycanın bu və ya digər istiqamətdə hər hansı bir ölkə ilə əməkdaşlığı digər ölkələrə qarşı çevrilmir. Və bütün ölkələr artıq qəbul edir ki, Azərbaycanın beynəlxalq münasibətlər sistemində, beynəlxalq əməkdaşlıq sistemində iştirakı özünün milli maraqlarına söykənir, bu zaman həm də başqa iştirakçı ölkələrin də maraqlarını nəzərə alır. Bu baxımdan təbii ki, Azərbaycan dünya ölkələri üçün dost ölkədir. Təşəkkür edirəm. Səmimi siyasət məsələsinə toxundunuz. Biz qarşı tərəfdən elə işğal dövründə də müxtəlif o mərhələlərin şahidi olduq. Hansı ki, sonda davamlı hərbi siyasi təxribatlar və nəticədə o dəmir yumruğun başlarının üzərində olması reallığı. Biz post-konflikt dövründə də qarşı tərəfin davranışında müəyyən bir volatilliyin şahidi. Bu barədə dəfələrlə danışmışıq bu verilişdə, amma 8 aydan bir qədər artıq vaxt keçir. Biz bir sıra məsələlər var ki, məsələn, elə sülh sazişi ilə bağlı da qarşı tərəfdən Azərbaycanı ittiham etmə cəhdləri var. Düzdür, hazırki vəziyyətdə dünya ictimaiyyətinin bu məsələlərə nə qədər inandırmaq olar, olmaz, bu ayrı bir müzakirə mövzusudur. Amma istənilən halda bu cəhdlər edilir. Dəhlizlə bağlı, məsəl üçün, informasiyanın təhrif edilmiş variantını görürük, güya ki, o formada deyil, digər formada danışıqlar keçir və s. Sülh sazişinə Azərbaycan tərəfi hazır deyil, belə bir sərsən bir iddia səslənir. Qarşı tərəf bununla nəyə nail olmaq istəyir və fragmentin sonunda səslənən dəmir yumruq məsələsi yenə də mi işə düşməlidir ki, qarşı tərəf reallığı tam dərk eləsin? Yoxsa bu məsələnin özü bir müddət alan prosesdir, biz bu prosesi geçmək, yoxsa necə biz bunu dəyərləndirə bilərik? Biz çox qəribə bir toplumla, çox qəribə bir dövlətlə üzrəyik. Yəni, dünyada ikinci bir nümunə göstərə bilmərik ki, cəmi 8 ay əvvəl çox qorxaqcasına, rüsvayçıcasına məğlub olasan və ordunun böyük bir hissəsi qaça, fərari ola və indi də revanş cəhdlərindən danışasan. Yəni, bu həqiqətən unikal bir hadisədir, unikal bir haldır. Və bilirsiniz, dünyada dövlətlərin niyyətlərini qiymətləndirərkən, onların potensial hədəflərinə münasibətdə qiymətləndirmə aparılır. Beynəlxalq hüququnun subyektləri olan, subyektlərinin ən ümdə hüququ sülh hüququ hesab olunur. Sülh hüququ özündə nəyə əhatə edir? Sülh hüququ özündə əhatə edir ən ümdə istəkləri, ən ümdə arzuları. Bunlar nədir? Bərabərlikdir, ayrı seçkiliyə son qoyulmasıdır, cəmiyyətlər, toplumlar arasında körpülərin salınmasıdır, qurulmasıdır, əlaqələrin möhkəmlənməsidir. Baxaq. Ermənistan dövləti, dövlət olaraq da və çox təəssüf ki, zəhərlənmiş toplum olaraq da sülh hüququnun bütün komponentlərini yerlə yeksən etməklə məşğuldur. Cəmiyyətdə, Türkiyədə, Azərbaycanlı adı eşitsən, böyük bir nifrətlə qarşılaşarsan, dövlət siyasətinin təməlində ayrı seçkilik dayanır. Heç Azərbaycan qalsın kənara, bugün Ermənistan monoetnik dövlətdir. Yəni, belə bir dövlətlə təbii ki, öz xoşuna, öz keyfi ilə sülh hüququ barədə danışmağa dəyməz. O addımların ardıcıllığını gözləməyə də. Qətiyyən dəyməz. Daim gərginliyi də saxlanmaq. Bir mənalı olaraq və mən bir daha deyirəm, biraz bundan öncə də deyim, dövlətimizin başçısı nəyi, nə zaman və necə etməyi doğrudan da bacarır. Biz 30 il sülh hüququna ümdə bir hüquq kimi baxaraq, ümidlə baxaraq gözlədik və hətta müharibə 27 sentyabrda başlayanda da müharibəni başlamağa bizim hüququmuz olduğu halda, ən azı BMT nizamnaməsinin iki maddəsini deyirəm, mən hələ kənar qətnamələri və s. demirəm. Biz müharibə başlamadıq, biz əks hücum etdik və torpaqlarımızı azad etdik və bundan sonra biz Ermənistanı rüsvayçı, biabırçı kapitulyasiyaya məcbur edə biləcəyimiz halda biz onlara vaxt verdik, sadəcə ərazilərdən çıxsınlar, o birinci rayondan. Biz onlara çox, belə deyək, o sülh hüququna daha tez çatmaq üçün imkanlar yaratdıq. Amma budur bizim gördüyümüz, qarşılaşdığımız. Və bu mənada, mən bir daha deyirəm, Azərbaycan dövləti olaraq istər öz xoşuna, açığı buna inam o qədər də deyil, istərsə də məcbur etmə yolu ilə, bu məcbur etmə təbii ki, yeni müharibə demək deyil. Dəmir yumruq yalnız müharibədən ibarət deyil. Dəmir yumruq iqtisadiyyatımız,
Siyasi hücumumuz, Cənab Prezident dedi, hücum siyaseti deməklə, mən açıq şəkildə deyirəm, bu Azərbaycan dövlətçilik siyasətində yeni bir doktrinanın başlanması deməkdir. Tək diplomatiya deyil, iqtisadiyyatda, sənayedə, bütün istiqamətlər üzrə onsuz da Ermənistan istəsə də, istəməsə də bizə möhtaçdır. Fransa mətbuatı bu yaxında yazdı, mən bunu yekunlaşıram fikrimi. Fransa mətbuatı 2 gün öncə, hətta 1 gün öncə yazdı. Artıq Fransa mətbuatı, Fransa hökumətini, Fransa dövlətini mövcud reallıqla barışmağa çağırır və həmsədr olaraq artıq Azərbaycanın bu artan nüfuzu fonunda artıq Ermənistan üzərində Fransanın özünün mümkün təsirlərini bölgənin mövcud inkişafı naminə istifadə etməyə çağırdı. Yəni, Azərbaycan artıq bölgədə söz sahibidir. Fransa gəlib burada Ermənistana dəstək vuracaq, duracaq güc deyil. Hətta Ermənistanın özünün müttəfiqi Rusiya belə birbaşa Ermənistanla sərhəddə bağlı deyil və üstəlik həmin o müttəfiqlərin çoxu artıq Azərbaycanla daha sıx müttəfiqdir. Belə olan halda təbii ki, Ermənistan sülhə məcburdur. Artıq bu məcbur etmə əməliyyatları demək olar ki, başlayıb və Ermənistan davamını hansı formada arzu edəcəksə, bizim onsuz da Cənab Prezident də nümayiş etdirdi, o dəmir yumruq da hazırdır. Biz bu ötən 8 ay müddətində elə haqqında bəhs etdiyiniz ölkələrin bəzi siyasiləri, parlamentarikləri tərəfindən də hüquqi müstəvidə heç bir əsası olmayan, təbii ki, status məsələsinə toxunmasının şahidi olduq. Hansı ki, dövlət başçısı bu barədə dəfələrlə açıq şəkildə öz fikrini isar eləyib və statusun nədən ibarət olması haqqında bəlkə bir qədər xatirələrini təzələmək istəyənlər üçün yenidən müsahibənin bir fragmentini istəyərdim. İzləyək və bir daha yada sala, bir daha bu mesajı dinləyək, daha sonra söhbətimizi davam etdirəcək. Deyə bilərəm ki, Ermənistan əvvəlki səhvləri buraxmamalıdır. Çünki onların yersiz və qəbul edilməz addımları, bəyanatları çox baxa başa gəldi onlara. Və ikinci Qarabağ müharibəsini o göstərdi. Ona görə boş-boşuna havanı silkələmək lazım deyil. Və Charles Michel'in status və Dağlı Qarabağ sözlərinin işlətməməsi əlbəttə çox müdrik bir addımıydı. Bu dövlət xadiminin addımıydı. Biz bunu qiymətləndiririk. Və Ermənistan da bundan nəticə çıxartmalıdır. Nə status var, nə Dağlı Qarabağ. Və Dağlı Qarabağ Muxtar Vilayəti 1923-cü ilin iyulun 7-sində yaradılmışdır. Süni qurum kimi. Sadəcə olaraq o vaxt Sovet hökumətində təmsil olunan ermənilər bu demək olar ki, qanunsuz və heç bir əsası olmayan qərarı qəbul etdilər və əlbəttə Sovet Azərbaycanı o vaxt məcbur olub bununla razılaşıb, barışıb, heç bizi soruşan da yox idi. Amma bu tamamilə əsassız və süni şəkildə yaradılmış bir qurum idi. Və Azərbaycan parlamenti müstəqillik bərpa olunandan bir ay sonra 91-ci ilin noyabrında Dağlı Qarabağ Muxtar Vilayətini ləğv edib. Yoxsa sənədlərdir. Öyüdə qanuni şəkildə ləğv edib. Onun salahiyyəti çatırdı buna. Nə üçün ondan sonra Dağlı Qarabağ sözündən istifadə olunurdu? Münaqişəyə görə. Və beynəlxalq sənədlərdə də ondan sonra danışıqlar deməli masasında da mən şəxsən özüm dəfələrlə Dağlı Qarabağ sözünü işlətmişəm. Münaqişə ilə bağlı, ərazi ilə bağlı yox. Və onu da bildirməliyim ki, hər dəfə münaqişə ilə bağlı mən hansısa məsələyə toxunanda həmişə deyirdim, Ermənistan-Azərbaycan Dağlı Qarabağ. Heç vaxt Ermənistan-Azərbaycan demədən Dağlı Qarabağ münaqişəsi sözünü işlətməmişəm. Bunun da səbəbi var. Elə belə deyil. Və müxaribə başa çatandan sonra, münaqişə öz həlini tapandan sonra, əlbəttə, Dağlı Qarabağdan danışmaq yersizdir. Və ona görə mən demişəm ki, Azərbaycanda belə bir ərazi vahidi yoxdur. Əgər kiminsə bu söz xoşuna gəlirsə, mən etiraz eləmirəm. Getsinlər öz ölkələrində Dağlı Qarabağ adlı bir yəni, vilayət yaratsınlar, yaxud da ki, bir rayon adlandırsınlar, ya cümhuriyyət yaratsınlar, onların işidir.
Azərbaycan ərazisində Dağlı Qarabağ adlı inzibati ərazi yoxdur və Charles Michel'in bu sözlərin işlətməməsi əlbəttə ki bizim mövqeyimizə göstərdiyi hörmətin əlaməti kimi qəbul edilməlidir. Status məsələsi də həmçinin. Mən müharibə başa çatandan sonra noyabrın 10-unda statusun yerini göstermiştim. O hele oradadır. Ve orada kalacak. Yana yana. Ebedi. Ona göre bu meseleyle de bağlı başka fikir olabilmez. Yani statusun yeriyle bağlı ve öyle gelir ki bundan daha müfessel. Daha karikt olabilmez. Daha karikt. Belki. Ama ben hakikaten de aslına kalsa Cənab Prezident tez-tez vaxtıyla qeyd edirdi ki, bizim Ermənistana etdiyimiz ən böyük güzəşt onunla danışıqlar aparmağımızdır. Azərbaycan 10 il bundan öncə də qələbəyə aparacaq müharibəyə hazır idi. Amma biz münaqişənin dinç vasitələrlə tənzimlənməsinin tərəfdarıydıq, çünki beynəlxalq hüquq normalarına, bəşəri prinsiplərə hörmətlə yanaşırıq. Lakin Ermənistan Azərbaycana qarşı təxribatlarını və işğalçılıq siyasətini davam etdirdi. Ayrıca olaraq status məsələsində də Azərbaycan ölkəmizin ərazi bütövlüyü çərçivəsində Qarabağa status verməyə də razı idi. Lakin yenə də Cənubi Qafqaz regionunda özlərinin geosiyasi maraqlarının təmin olunmasının aləti rolunda münaqişəni görən bir çox dairələr Ermənistandan yenə də alət kimi istifadə edərək münaqişənin tənzimlənməsi istiqamətində hər hansı bir nəticənin əldə olunmasının qarşısını alırdı. Təbii ki, Ermənistan da cəzasızlıq şəraitində Azərbaycana qarşı təxribatlarını davam etdirirdi və biz bu təxribatların qarşısını almaqla yanaşı əks hücum əməliyyatlarını da həyata keçirdik, öz gücümüzü nümayiş etdirdik və Cənab Prezident həmişə qeyd edirdi ki, danışıqlar nəticə verməsə, biz hərbi yolla torpaqlarımızı işğaldan azad edəcəyik. Və yaxud da ki, biz həmişə qeyd edirdik ki, nəticəsiz danışıqları sonsuzluğa qədər davam etdirməyəcəyik. Ha. Vaxtında Azərbaycanın bu mövqeyinə həssas yanaşmaq lazım idi. Onda Ermənistanı belə biabırçı məğlubiyyətdən, kapitulyasiya sənədini imzalamaqdan onun himayədarları xilas edə bilərdilər. Amma görünən odur ki, Azərbaycanın gücünə tam bələd deyildilər və biz bu gücümüzü nümayiş etdirmək zərurəti qarşısında qaldıq. İndiki şəraitdə yenə də ölkə prezidenti çox doğru olaraq bunu əsaslandırır. Ölkəmizə daha böyük hörmətlə yanaşırlar. Çünki güclü olanın tərəfdarları da çox olur. Azərbaycan qalibdir. Münaqişə vəziyyətində özünün haqlı mövqelərini nümayiş etdirdi, sübut etdi və təbii ki, bundan sonraki mərhələdə artıq hər hansı bir statusdan söhbət gedə bilməz. Azərbaycan özünün güc mövqeyinə söykənərək digər ərazilərimizdə də dövlət suverenliyini təmin edəcək. Ümumiyyətlə, qeyd etmək istərdim ki, ölkəmizin ərazi bütövlüyünün təmin olunması, dövlət suverenliyimizin bütün ərazimiz boyu təmin olunması istiqamətində Azərbaycanın unikal strategiyası üç istiqaməti ehtiva edir. Birinci, biz siyasi reallıq formalaşdırdıq. Bu platforma üzərində hərbi qələbə qazandıq və artıq indiki mərhələdə, post-münaqişə mərhələsində biz strategiyamızın üçüncü istiqamətini, yəni iqtisadi istiqamətini həyata keçirməkdəyik. İqtisadi layihələri həyata keçirmək yolu ilə biz bütün ərazimiz boyu, yəni Azərbaycanın kiçik bir hissəsində ermənilərin yaşadığı ərazidə də dövlət suverenliyimizi yaxın zamanda tam təmin edəcək. Azərbaycanın strategiyası məhz buna hədəflənibdir. Və diqqət yetirin, biz bu strategiyanı o qədər incəliklə, o qədər düşünülmüş şəkildə həyata keçiririk ki, ölkəmizə qarşı bununla bağlı hər hansı bir əsaslı iradlar irəli sürülmür. Və bu da Azərbaycan dövlətinin, Azərbaycan dövlət başçısının strateji, taktiki yanaşmasının göstəricisidir. Biz bundan sonraki mərhələdə formalaşdırmış olduğumuz güc mövqeyimizə söykənərək digər siyasi hədəflərimizi də çox uğurla həyata keçirəcəyik.
Nəzərə almaq lazımdır ki, Cənubi Qafqaz regionunda hər zaman toqquşan, ciddi toqquşan maraqlar mövcud olub. Və biz bu maraqlar arasında çox əminliklə, milli maraqlarımıza xidmət edən addımlar ataraq, manevrlər etməklə, təbii ki, milli prioritetlərimizə də uğurla çatmış olduq. İndiki mərhələdə, yəni post-münaqişə mərhələsində Cənubi Qafqaz regionunda dünyanın aparıcı ölkələrinin maraqlarını da uzlaşdırmaqla, onların da burada iqtisadi layihələrin həyata keçirilməsində iştirakını təmin etməklə, təbii ki, beynəlxalq təhlükəsizlik təminatını şərtləndirmiş olacağıq. Azərbaycanın növbəti strateji addımı məhz ondan ibarətdir ki, gələcəkdə ölkəmizə qarşı ərazi iddiaları irəli sürmək imkanı ümumiyyətlə mövcud olmasın. Çünki regionda sərmayəsi olan, iqtisadi marağı olan, siyasi maraqlarının uzlaşdığını görən dövlətlər mütləq şəkildə burada təhlükəsizliyin etibarlı təmin olunmasının olmasında iştirak edəcəklər. Bu baxımdan da bütün preventiv addımlar atılmış olacaqdır ki, gələcək münaqişələrin gərginliyin qarşısı alınsın. Təşəkkür edirəm və qeyd etdiyiniz o üçüncü istiqamətə qayıdaq, iqtisadi məsələlərə və onun tərkib hissəsi olan təbii ki, turizm industriyasına. Biz işğaldan azad olunan ərazilərdə bu bərpa və yenidən qurma işlərinin sürətinə toxunduq. Yəni 8 ay üçün mövcud reallıqlar çərçivəsində minaların təmizlənməsi və digər reallıqlar çərçivəsində kifayət qədər böyük iş gördü və etiraf etməliyik ki, bu işğal dövründə qarşı tərəfin o vandallığı, barbarlığı hansı nəticəyə gətirib çıxardı, onun aradan qaldırılması da bir proses, bir müddət alan bir prosesdir. Biz amma artıq mədəniyyətimizin paytaxtı olan Şuşada festivalın keçirilməsinin şahidiyik və digər bu kimi tədbirlərin ən qısa zamanda işğaldan azad olunan digər ərazilərdə də keçiriləsinə heç bir şübhəmiz yoxdur. Bunların özü də hər biri turizm cəlb ediciliyinə təsir göstərən amillərdən. Biz Qərb bölgəsinin turizm potensialının daha müfəssəl formada açılması məsələsinə toxunduq və növbəti illərdə yeni iqtisadi rayonlar Şərqi Zəngəzur və Qarabağla bağlı prioritetlərimiz nədən ibarətdir? Aydın məsələdir ki, biz söhbətimizin əvvəlində qeyd elədik, hər birimizin ürəyində bir istəyi var və yəqin ki, destinasiya kimi ilk növbədə məhz Qarabağ bölgəsi olacaq, daha sonra digər hansısa bir bölgədə istirahət məsələsi. Bu xidmətlərin qurulması və potensialın tam açılması baxımından bizim vizyonumuz nədən ibarətdir? Hansı işləri görmək iqtidarındayıq? Suala görə yenə təşəkkür edirəm. Ümumiyyətlə, Qarabağ bölgəsində turizmin inkişafı bir növ dövlət özəl əməkdaşlığını zərur edir və hal-hazırda yəni investorların, Azərbaycanda yerli sahibkarların Qarabağda turizmin inkişafı ilə bağlı layihələr təqdim edirlər dövlətə və İqtisadiyyat Nazirinin xəttindən artıq bu layihələr Dövlət Turizm Agentliyindən təqdim olunub və görünən odur ki, investorlar bölgədə yatırım etməyə, əsasən otel biznesi ilə bağlı yatırım etməyə hazırdırlar. Və üzr istəyirəm, bu da elə bir bölgədir ki, burada turizmin o bütün istiqamətlərinin tətbiq olunma modeli mümkündür. Yəni burada turizm, daha doğrusu sağlamlıq turizmindən tutmuş, bəli, bölgənin qış turizminə qədər bütün o parametrlər yəqin ki, ehtimal oluna biləcək bir bölgədir. Bəli, turizm inkişafını ümumi planlaşdırmaq üçün edilən təhlillərdən biri də turizm resurs qiymətləndirməsidir. Bölgənin resurslarına ümumi baxdıqda görünür ki, bu regionda sağlamlıq, siz demişkən, qış turizmi imkanları var, amma eyni zamanda burada ekoturizm, ekstremal turizm növlərinin belə deyək, inkişafı üçün münbit meyyar var, münbit şərait var və ən əsası bölgənin mədəni turizm inkişafı potensialı var. Bölgədə mədəni məzmun var, bu kontent, bu məzmun daha da yaxşı işlənilməli və turistlərə təqdim edilməlidir. Və ümumiyyətlə, həm təbiət, həm də mədəniyyət, yəni bu iki istiqamət, bu iki klaster üçün böyük bir imkan var və bu resurslar təbii ki, istifadə olunmalıdır. Amma təbii ki, dövlətin birinci vizyonu təhlükəsizlikdir və müəyyən bir infrastruktur işləridir. Dövlət bu işləri
hal-hazırda həyata keçirir. Artıq bu işlerden sonra ve aynı zamanda bu işlere paralel olarak turizmin bir növ planlaması işleri aparılır. Təbii ki, ilkin mərhələdə bölgənin tam turizm resurslarının bir növ istifadəsi, mənimsənilməsi mümkün olmayacaq. Müəyyən bir selektiv yanaşmaya getməyə məcburuq təhlükəsizlik baxımından və o yanaşmaya gediləcək. Və ilkin növbədə qeyd eləmək istəyirəm ki, bölgənin əsasən, yenə də bayaq da qeyd elədim, koridor yanaşması bir əsas götürüləcək. Bu əsasən nəqliyyat dəhlizləri boyu. İkinci klasterlər və bu ilkin mərhələdə klasterlər bu Şuşa, Suqovuşan, Kəlbəcər və Hadrut və bu kimi turizm əhəmiyyətli klasterlərdən söhbət gedir. Və bu klasterlər üzərində bir növ daha da faydalı işlər görməkdən faydalı işlər görüləcəkdir. Və digər bir məsələ, bayaq da qeyd elədiyim, biz bunu hansı vəsaitlə edəcəyik, hansı imkanlarla, hansı resurslarla edəcəyik. Ümumiyyətlə, turizmin inkişafı, bayaq qeyd elədim, dövlət özəl əməkdaşlığından çox vacib asılıdır. Əsas o dövlətin vizyonu olsun, planlaması olsun və dövlət eyni zamanda təşviq alətləri olsun. Hər hazırda ölkədə investisiya təşviq aləti var və investisiya təşviq aləti ilə mehmanxanaların tikintisinə 7 illik müxtəlif gəlir və mənfəət vergisindən, eyni zamanda torpaq və əmlak vergisindən müxtəlif güzəş və azad olmalar verilir. Hal-hazırda investisiya təşviq sənədinin təkmilləşdirilməsi üzərində iş gedir və Qarabağ iqtisadi rayonu da bu mənada daha çox təşviqin verilməsi üçün nəzərdə keçirilir və bu istiqamətdə düşünürük ki, İqtisadiyyat Nazirliyi ilə də işləyirik birgə. Əsas məqsədimiz odur ki, bölgədə turizm infrastrukturunun qurulması ilə bağlı təşviq imkanları sənayeyə daha yaxşı. Bilmirəm, bu sizin kompetensiya daxildir yoxsa yox. Biz indiyə qədər o sahibkarların istəyini qruplaşdırsaq, məhz bu bölgədə görüləcək işlərin o konturlarını cıza bilərikmi? Yəni, gözlənti və təbii ki, bura investisiya yatırmaq istəyən özəl şirkətlərin marağı nə qədərdir? İndən bu vaxtı danışa bilərik, yoxsa sizin kompetensiyasına daxil deyil mi məsələn? Yəni, bizdə olan məlumatı görə yerli sahibkarların əsasən yerli investorlar maraqlıdır və onlar müəyyən bir layihələr təklif edirlər, ideyaları var. Sadəcə bu layihələr daha da təkmilləşdirilməli, işlənilməlidir. Daha real, yəni icra edilə bilən layihələr dövlət tərəfindən dəstəklənməlidir. Dəstəklənmə təbii ki, otel biznesi üçün əsas vacib torpaqların icraya verilməsidir. Bu məsələ, ikinci məsələ iqtisadi, yəni vergi təşviqlərinin verilməsidir. Bu iki alət olduğu təqdirdə artıq investor öz investisiyasını qoyacaq və bu istiqam biz də agentlik olaraq onlara konseptual dəstək verməyə hazırıq. Həm də üzr istəyirəm, biz elə görüntülərdə də hazırda izləyirik. Yəni, demək olar ki, yenidən qurulur. Hər bir şəhər, hər bir kənd yenidən qurulacaq. Ağdamın artıq baş planı təsdiqlənir və digər şəhərlərin də baş planı haqqında dövlət başçısı qeyd elədi. Və yəqin ki, həmin bu investorların məhz bura marağı da ümumi ahəngə uyğun olmalıdır. Təbii ki, burada vahid bir struktur yaradılsın. Təbii, məsələ odur ki, Qarabağın inkişafı konseptual plan əsasında olacaq və bu həm bölgənin, eyni zamanda rayonların baş planları işlənəcək və həm baş planlara uyğun işlər aparılacaq, daha planlı şəkildə aparılacaq. Təbii ki, dövlətin bu xəttini gözləməklə, eyni zamanda turizm əhəmiyyətli yerlərdə investorların gətirilməsi, onların təşviq edilməsi zəruridir. Dövlət Turizm Agentliyinin əsas, yəni bu istiqamətdə yanaşması turizm rekreasiya zonalarının yaradılması ilə bağlı olacaq. Turizm rekreasiya zonaları nədir? Turizm rekreasiya zonaları müəyyən turizm əhəmiyyətli müəyyən bir zonaya o zonadır ki, orada iqtisadi təşviqlər var və digər yerlərdən daha çox təşviqlər ora verilir. Belə zonaların yerlərinin müəyyən edilməsi və investorlara təklif edilməsi və onların baş planlarının işlənməsi agentlik tərəfindən görülməsi nəzərdə tutulur. Belə yerlərin müəyyən edilməsi və bu yerlərin investorlara təklif edilməsi və eyni zamanda həmin ərazilərdə otel infrastrukturunun, əyləncə infrastrukturunun tikilməsi hədəflərimizdən biridir. Yəni, ilkin əsas, belə deyək, 5 ildə, yəni bizim işimizin, yəni agentliyin, dövlətin əsas
işinin turizmle bağlı yekun əsas hədəf göstəricisi olarak düşünürük ki, bölgənin bir otaq fondunun, belə deyək, çarpay fondunun ən azı yəni müharibədən əvvəlki vəziyyətə çatdırılmasıyla bağlı işlər görmək və bununla da bağlı yenə deyirəm, investorlar var, dövlət təşviq alətləri verməklə, çevik işləməklə bu hədəfə əslində nail ola bilər. Təşəkkür. Müvəffəqiyyət arzulayırıq və təşəkkür edirəm hər birinizə gəldiyinizə görə. Biz ayrılan artıq efir vaxtı yekunlaşdı. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.